Mənim neçə yaşım var 36. Mən neçə bayram görmüşəm, neçə yumurta döyüşdürmüşəm, neçə şaxta baba, qarqız, xarici ölkə görmüşəm, oyunlar görmüşəm. Axı bu körpə balacalar heç nə görməyib. Bunların da haqqı. Mənimki bura qədərmiş. Mən burada hamımızın içində deyirəm ki, mən bu pulu təqdim edirəm Ceyhuna. Mən bu pulu təqdim edirəm Ceyhuna. Qoy o yaşasın. Dəhşət. Dayıcan. Allah'ım, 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 All